ki adım belək. Taksi xidmətlərinə zəhbur onunla gedər. Bu maşınımıza barbora çatdıra bilməyəcək. Deyil, mən neyinim var baba, sana qurban olum. Hansı taksi xidmətinə zəhburdum? O dedi, nə bilim, ki ora haradır, bu dedi, bura haradır, ora hansıdır. Heç biri bilmədilər, nə bilim, hələsi bir nağıl danışdı. Gel gələ, mən də nənə babat nağıl danışırdım. Niye böyle yürü bu maşınızı sazı? Zapıt da ne? Dayanmışsın zapını, kurtaramışsın koynuna. Abi Allah ben eylemem. Kim eylemem be? Ay Kur'an hakkımı eylemem. Nereden geliyor? Öyle kursa. Allah hakkımı eylememiş abi. Şerefsiz. Sen kurtaramazsan bu maşın eylemez. Kur'an hamdolsun da eylememişim ben. Senin zatına lehlet bana. Kaçma senin sorsuna lehlet. Kaçma. Evde de sen ol sen tutsam gemireceğim. Kaç geri lehliyle. Ne gelsen durma çakalca. Oo, ya niye kaçırsan? Ebe ay gelir de ay gelir. Ne gelir ha? Hala ay. Ay bana. Ay. Elini verme. Ay elime ben gözüm düzle çıkmışam buraya baba. Elini verme. Ne oluyor? Şu. Yarım dağda yok. Allah'ın hayvanı. Başıma helalim. Valla. Ne çoğul böyle kız böyle. Öyle alırmışam. Hiç kime pisliğim vermiyor. Anama değil. Ne deyirəm? Vallahi məsmən ənəndə bir yekə bozqa bal var. Tova gətirəcəm səhərə qədər yalayasam. Nə olar, mənə dəymə. Hədə elə məsə yalan danışırsaq, ay yaparlatırsaq. Niyə eləyirsən, hə? Əşkədən la ilah illallah. Ürəyim sıxıldı. Taksi çağır, taksi. Buraya heç bir taksi gələndə. Sən mil taksi çağır, mil taksi o gələcək. Həyat çağırıram. Sənin o bir qoxunu var, deyil dost dost dost, tən gərək, tən olmasa geriləşdirək. Başına dönüm, xoş gəlim sən, ay qudam, ay qudam, ədişə. Gel gel sana bal vereceğim, değil bal.